Adını sinemdə getdilər səni sevirəm ilə. Elə deyirdin ki bu and üçün ölməyə hazırsan. Göz yaşların dərimdə müqəddəs yağış kimiydi. Mən onları içdim, düşünürdüm ki əbədi buna dəyər. Gecenin ortasında adımı qışqırarak ayanırdım. Mənə yapışırdın sanki boğulandan sonra oksigen kimi. Səni itirsəm nəfəs almağı dayandırma, daha yaxşıdır boynuma ağlayırdım və mən inanırdım. Allah bilir hər qırılmış saniyəyə inanırdım. Biz yarım gece etiraflarıyla birbirine tikilmişti. Deyirdin ki mənim ürək döyüntüm yeganə mənnalı ritmdi. Dünya qaraldıqda sən mənim yeganə işığım idin. Hər kövrək parçamı sənə verdim, sənin saxlayacağını düşünərək. Ama sen beni kopardın ve kısarak gittin. Bıçağı yarada dönderdin, özün ise başkasına gülümseyirdin. Her ebedi qışqırın indi damanın burnunda turşudur. Mən hələ də burada boğuluram, qoparılmış, sən isə sakit nəfəs alırsan. Yataq hələ də məni itirmək qorxunla qoxuyur. Sənin tərəfin soyuqdur, amma bədənin xəyalı yandırır. Yuxuda sənə uzanıram və yalnız havanı tuturam. Və sənin qoyduğun sükutdan boğulub oyanıram. Necə silirsən insanı, o sənin havan, qanın gəndirir inabu. Necə yatırsan bilərək ki dua edən hissəmi öldürdün. Hələ də sənin səsini eşidirəm, məni heç vaxt buraxmamaq üçün yalvarırsan. Amma sən əvvəl buraxdın və mənim lənət olsun ruhumu apardın. Sən məni qopardın və yavaş-yavaş havasmağa qoydun. And içirdin ki mənsiz öləcəksən, amma bax mən tək ölürəm. Hər ürək döyüntüsü adını lənət kimi qışqırır, öldürmək mümkün deyil. Qoparılıb qalsan, sən getdin, mən isə hələ buradayam. Qoparılıb açıq qanasan və sənə heç də ağrı vermir.